Olmaz. Bir ailənin acısı üstündən bu cür davranmaq olmaz. Mənim kitabıma yaddır. Kimə doğmadır, davam etsin. Əsas budur, bax, buradadır. Sakitə ailəsini seçəcək, yoxsa yeni həyatı? İki uşaq anası valideynlərinin çağırışına nə cavab verəcək? Sakitənin istədiyi isə tamam başqa bir şeydir. Sakitənin üçüncü uşağı ilə bağlı xəbər veriləcək. Onun övladı yaşayır, yoxsa tələf olub. Və dünəndən bugünə nələrin üstü açıldı? Allah, nələri, nələri. Təsir dairəsi, sabah 15:30-da, Xəzərdə.